Kəssə salam. Bu gün informator kəssdiyində security models, yəni təhlükəsizlik modelləri ilə bağlı video başlayırıq. Problem budur ki, mən bu videonu ikinci dəfə çəkirəm. Əslində çəkmirəm, birinci dəfə çəkirəm. Problem nədir? Sənə mən 1 saatdan yuxarı öz özümə danışmışam. Videoda static coding görmək yadımdan çıxıb. Bir neçə belə linkləri yuxarıda açmışam. Məsələn budur ki, yəni bayaq danışa-danışo qeyd dəlmə elədim. Bu yuxarıda açılanda ə, əslində bəlkə də yaxşı oldu nə mənada. Bəlkə o mindset, o düşüncə tərzi başqa ed başlayanda indi başqadır. Məsələn budur ki, çoxsu ümumiyyətcə bu sikimad olsa deyəndə belə dey də təkəssi modellərə Computer security models başa düşüb bir başlayaq. PC-m buda ifadələməyə çalışdığımız cyber security-nin özündə də, yəni bəziləri cyber security-nin tam fərqli bir qol olduğunu düşünür information security-dən. Cyber security, yəni kibertəhlükəsizlikdə də təməl olaraq informasi təhlükəsizliyindəki danışacağımız konsepsiya, danışacağımız model üzərindən gəlir, danışacağımız struktur üzərindən gəlir. Və bu struktur bizdən, bu struktur bizdən Information Security-nin basic principles, yəni təməlindəki key concepts. Belədir ki, açar konsepsiyalardan gəlir ki, bu nədir? Birinci ordan başlamağa çalışaq. Mümkün qədər sürətlə danışmaq istəyirəm ki, bu da 1 saat aşmasın. Bu dəfə dəqiq recording gedir. Yə başlıq belədir. Məntiqinizi işə salın. Beyni viz açın, sayğınızı yanınıza qoyun, ola bilər uzun çəksin bu. Təhlükəsizlik məsələlərini müzakirə edərkən əsas və ya təməl kimi istifadə edə biləcəyimiz modelə sahib olmaq çox vaxt düşünmə prosesimizin sürətəndir. Burada danışacağlarımız təhlükəsizlik mütəxəssislərinin, bu internetdə istəyisinizsə, secure professionals, network security specialists, specialists fundamentals, əsas, təməlləri. Käl çıxacağımız və danışacağımız mövzular olacaq. Addım atanda çoxaq budan başlayırlar. Ya da ki, adam professionala keçid eləyəndə başa düşür ki, bunlar var imiş. Necə deyim? Başdan bəlkə də kitab dili ilə öyrənməsi də praktikasında gördüklərdi ki, bu da gətirib çıxardı. Aydındır? Bunlar bizdə nələrdir? Kitab, Vikipediya qayitməyəcəyik. Bu Vikipediyanı istəsiz özünüz də oxuya bilərsiniz ki, buda elə birinci yazdığı cümləni istirə bilərsən. Ha də başlayıb bucaq. The CIA triad of confidentiality, integrity and availability is at the heart of information security. Bizim indi danışacağımız CIA üçlüsü təbiəti deyirsinizsə deyir də. Gizlilik, dəyişməzlik və çatanlıq. İnformasiya təhlükəsizliyinin ürəyindədir. Bununla dəyən kim çatır? İnform istəliyyəsi deyib budur. İndi bu kriteriyalar əslində yetmir, amma mövyenə qədər başlamağa çalışaq. Birinci bizdə fikirləşin ki, ka siyə deyəcək də bu ad söz yazmağa çalışaq. Siz ka fin then confidentiality, sonra bəsdə və integrity, integrity, sonra bizdə availability də, availability. Buna biyə də biz də triad adlanır. Və bu, adı, bu adıcılıq bəzən belə də göstərilir də, məsələn, the CIA yox, the CIA triad. Uh, Nə məna deyirəm? Ümumi statistik sektorda belədir ki, hər bir adamın öz baxışı ola bilər. Ümumiç bütün ixtisaslarda belədir yəqin ki. Öz baxışı ola bilər. Burada problemli bir şey yoxdur. İstifadə etdiyi terminologiya dəyişə bilər. Adam bəlkə biri fərqli bir terminologiya işlədə bilər, yəni fikrini ifadə etmək üçün. Baxış bucağına görə yerlər dəyişmiş ola bilər ki, sənin 1-ci göstərdiyin şey 5-ci fikirləşirəm. Am ümumi olaraq baxanda təməlləri biraz belə kitab ədəbiyyatı, akademik bir şeylə görmüşdür. Yani, Əksəriyyət də azlaşır bundan. Və məsələ budasındadır ki, məsələ budasındadır ki, bunu belə silim. Bəzən olur ki, confidentiality-dən sonra availability, sonra integrity deyirlər. Bu da bir şey dəyişmir. Yəni bunu istəyisiniz, belə götürün özünüzdə. Və də belə götürün. Həsən Keçal Keçalən sənin burada. Deməli, bunları belə yazsaq Nə tamam olmadı çevirəyə. Tamam. Deməli bu bizdə C R A, e. normalda belə də deyirlər. Və Azərbaycançası oxumamışam, yalan deyirəm. Bilməməyim istəmsən nədir? Amma birbaşa tərcüməsini deyim ki, mənəssə bu gizlilik deməkdir. Gizlilik terminlər lüğətində bəlkə birbaşa çıxılması var, xəbərim yoxdur. Gizlilik məxfilik də ola bilər məncə. Məxfiliyi siyasətdən məxfi yoxsa məxfi yazılır? Məxfidir məncə. Sonra ötülülük kimi də çıxa bilər bəlkə də. Çünki nə isə ya açıqdadır ya ötülü bəlkə də, bilməm. Amma integrity bu biraz çətindir. Məsələn, tərcümədə fərqli tərcümələr çıxır bəzən. Bir başı olaraq məna tərcüməsində biz də burada dəyişməzlikdir mən belə düşünürəm. Dəyişməzlik Gün növbəti danışacağımız hissələrdə görəcəksiniz ki, bu dəyişib-dəyişmənin nə dərəcədə əhəmiyyətlidir. Dəyişməzlik. Çünki partikulənin altılısında sıfır bu mənanadadır, amma budakı mənası bir növ bəlkə də ə, bütövlük olaraq da götülmək olar. Bütövlük, bütövlük. Bütövlük, tamlıq. Mən amma bu dəyişməzlikdə çox belə Mənim beynimə daha çox yatır. Bir də burada availability bizdə ə, bu, access sözü ilə eyni sinonim təyəman yəni, olaraq eynilə. Əlçatanlıq, əlçatanlıq. Kiməsə aydın deyilsə, bunu Türklər nə dedilər? Bir dəqiqə. Edişim. Edişim deyirlər access onla. Əlçatanlıq budur ki, siz onu istifadə eləyə bilərsiniz. Yəni bu qədər məntiqidir sadaladıqlarımız bizdə nədir? Sütunlar. Üstunun yanında yəni, həmişə bir dənə ə, necə deyim? Mimiyatma düşür. O da nədir? Bir pişik çəkli var. Fikirləşin ki, bu qəşəng bir dənə pişiyimiz var. Fə çox belə qəşəng oldu. Pişin 4 dənə ayaq mı deyə, əl mi deyə bilmə. Nəysə, bundan var, bu da quyruğu da bizdə. Və bundan tutqala qoysaq. Və ayaqda saxlayan sütunlarımız da bizdə. O da bizim informasiyanı ayaqda saxlayan, yəni təhlükəsizliyin sütunlardır. Ə o sütunlar üstünə yazıblar ki, inşallah, məşallah, sübhanallah axı da neft. Yəni belə ölkələr var, yaxşı ki bizim ölkəmiz necə deyərlər? İnkişaf etən ölkələr kimi alternativ enerji mənbələrinə yatırım eləyib getdikcə ölkədə yəqin biz də görəcəyik ki, neft sektoru əsas sektorun necə deyirlər bu şah damad deyil artıq asılı deyil neftdən. Azərbaycan da hər şey var. Bundan istifadə etmək lazımdır. Beyinlər var və inşallah ki bizim bu məlumat müharibəsi gedən dövrdə görəcəyimiz çox yaxşı kadrlar olacaq bu informasiya sektorunda ya data science də olsun, computer science də olsun. İki ölkədə qalacaqlar. Çox problemli bir şeydir. Yaxşı yerə gəlib çatanların bir qismi gedir, ölkədə qalmır. İndi gələk bura. Biz də bunları sadaladıq. Bunlara triad istəyisiniz triad deyin ya da ki, üçlük deyin. Nəysə də bunlardır. 3 dənədir. Bu model bizdə təhrikəsdiki konsepsiyaları üzərində düşünmə və müzakirə edə bilməyimiz üçün əlifbudur. Şah da mədə, sütundur, nə istəyirsiniz deyim. Həmçinin bəzən bizim bunu izah etmək üçün necə deyirlər ki, fikri başa salmaq üçün anti-fikri də gətirmək lazım gəlir ki, sən dərk edəyəsən ki, bu antisidir. Əks hissəsi, necə deyirlər, bu antonimləri nədir? Antonym olaraq göstərəndə bunun da bir dənə triadı var. Antonym triadlardır. Bu bizdə security triadıdır və bu da nə var? Bəli. C attacker mindset, the TADT trait. Nədir? Hücumçunun düşüncə tərzi və bunlara linklərini görək. DADT triadısı. Disclosure var. Bu confidentiality-nin əksidir. Confidentiality məxfili olduqda, disclosure açıqlıqdır. Bu da nədir? Qullaşın ki, Instagram-da private, özəl, yəni gizli profili biz var. Bu bu da belə ifadə edir ki, kənar adamlarının görməməsi confidentiality-dir, üçün gizlilikdir. Sizi izləmir, izləmir, amma görə bilirəmsə, bu nədir? Disclosure. Ən yəni, gizlilik prinsipi bu da pozulub, açıqlıqdır. Yəni gizlilik onu gizli saxlayır. Disclosure-nu Belədir ki, kimsə üçün görünən ya da hamı üçün görünən elə fikirləşin ki, Instagram sındırdı. Bunlar hamı o, necə deyərlər, profili public-də da bu dəqiqə, ictimai idi, hamı gördü. Bir də var ki, alteration ona görə dəyişməzlik, deyirəm ki, integrity and alteration-dan başa düşmək istəsə, alteration dəyişməy deməkdir. Ən yəni, biz fikirləşin kiminsə məlumatları yəni, dəyişdirib. Bu çox fəciəli bitə bilər hətta. Ona görə deyirəm ki, bu dəyişməzdik kimi düşünmək daha razıdır. Ya da belə düşünün də, sizin telefonunuzda şifrə var və sizdən xəbərsiz kimsə onun dəyişib in telefona gələ bilməz. Fikir çatdı nə demək istəyirəm? Yəni bu dəyişmək, yəni bəzən çox belə deyir ki, nə olsun, faciə baş verir bəzən. Bir də Daniel bu da el çatanlıq var idi, düzdür? Fikirləşin ki, fayl ordadır, üstünə vurursuz, sizi tanımır. Fayl açılmır və ya komandanı göndərirsiniz, işə düşmür. Daniel ümumiyyətcə inkarlıq deməkdir. Buna da ki, yəni alternativ əks bizdə antimiz, demək ki, D A D D. Budur bizdə nədir? buğun əksidir, antisidir. Amma ikisini də bilməkdə fayda var. Çünki belə bir dənə şey var. Sən hücumu görməmiş müdafiədə dura bilməsin. İkisini görmək lazımdır. Bu 99% hallarda, çünki DAE-ni öyrənmək daha rahatdırlər ki, CIA-ni 99% hallarda mən belə düşünürəm. İndi baxaq. Biz gələyik bu bura. Gizlilikə. Gizlilik nə? Confidentiality dediyim şey Məlumatlarımızı onlara baxmaqsa aiddir, olmayan şəxslərdən qorumaqdır. Adından göründüyü kimi. Düzdür? Biz prosesin bir çox səviyyələrində gizlilik tətbiq edə bilərik. Bunu telefondan bir dənə misal gətirək. Fikirləşin ki, psixopat bir dənə telefon aludacı hiss edik və elə proqramlar yükləmişik ki, daxilinə kod qoymağa icazə verir. Telefonun özündə girişdə bir dənə kod qoymuşuq, proqrama girişdə bir dənə kod qoymuşuq, proqramın çərçivəsində deyək ki, File Managerdə qolluqlara girişlər. Qolluqların hamısına ayrı-ayrı kodlar qoymuşuq. Və kodlar da belə seçilir. Anormal-normal kodlar. Nə bilim, bu günün id əşarəsi DS, ə, məsələn telefonun öz kodudur. GD həm proqrama giriş kodu belədir ki, 2. ,.; altdan xətt. Hə özdə hər də 2 dənə eynəndə, hı, E ilə də H E H e. Məsələn belə yazırsan, e-nin biri balaca, biri böyük. Qədizodan sağa qolluqda, məsəl üçün də, sual-sual, altdan xətt. Nə isə, bu da bir fikirləşin ki, şifrədir. Belə-belə şeylər eləyirsiz, normal insanın ağlına gəlmir bu. Ey, kim düşünər ki, sən kədibod elə bir şey yazasın? Kim düşünər? Bu sənət ikizlik gördüyümüz kimi mərtəbəli də qoya bilər də. Bu xəstəmə də getmək olur yəni belə şeylər eləməlidir. Yəni bəzən o proqram kimi bir şey yükləyirlər, log. Am məsələ görmürəm. Nə mənada? Digər proqramları koda qoya bilən proqram. İndi mən bilmirəm, o proqramın özünü silmək istəyirəm, mən sınamamışam. Sizdən şifrə istəyir, istəmir. Biri var, sistemin öz proqramıdır, o əla. Bir də var ki, mən Play Store-dan proqram yükləmişəm. Ya da App Store-dan olsun. Başqa bir proqrama giriş üçün bu proqrama yönəldir. Bu proqramda şifrə yazandan sonra, yəni kodu, parolyu nə bilim nə çıxır. Mənim əsas proqramım açılır. İndi məsələ problem budur ki Mən anamın telefonunu oğurlamışam. Məndə maraqlı deyil də de, o xəbərli olacaq olmayacaq. Çox xəbərli olmasın deyə o proqrama dəyməsin. Görürəm mə bu proqram onun şifrəliyini götüb onu silərəm. Onda nə olacaq? Yəqin ki heç nə rahat kodsuz, şassız gedəcəksən. Çünki bu proqram orada örtüklə oynayır da biz örtüyü götürürük, pərdəni götürürük. Eləlik ki, onun pərdəsi götürülüb çöldən onun içərini, gör, şey içərini görə həm bir şey etdim. Artıq iç səhrini görə bilərik. Bir də hələ qalmışdıq. <laughs> Kafedə şey aldı. Hə. Eee, nümunə olaraq götürəndə, nümunə olaraq götürəndə bu da ki nümunə çox xoşuma gəldi, doğrudan deyirəm. Mənim ağlımda birinci başqa nümunə var idi. Bu nümunə çox gözəldir. Biz də fikirləşək ki, ATM var. ATM də bizdə e, nədir? Bankomatlar deyirik də. Və bir şəxs var, o da oradan pul çəkməyə gedir. Həmin şəxsimiz olsun, bu yaraşıqlı oğlan. Düzdür? Həmin şəxsimiz Açgeli, yaraşıqlı bir oğlandır, oxuyan uşağımızdır. Çox getdinsən. Ən də kartını saxlayıb birinci səviyyəsini alacaq telefonu bura elə saxlayıb WhatsApp-da dostu ilə danışa-danışa bankomata gəldi. Bankomatda da budur deyək ki, kartı salmaq üçün yer var. Burada deyək ki, nəblə bu bankomatda görüntü görür. Budur yuxarıda kamera, işıq falan var. Bu hissədə deyək ki, yazı yazmaq yerdir. Budur da pulun çıxacağı yerdir. İndi məsələ budadı ki, məsələ budadı ki, tam belə deyirlər bankomatdan bankomata dəyişir struktur itib-ibilinə. Məsələbuddad ki, biz təsəvvür edək də əsas onu. Həmin şəxs bankomatdan pul çıxartmaq üçün olan kart şifrini gizli saxlamaq istəyir. Parolu yəqin ki, bu insan istəmir hamı bilsin. Yəqin ki, o qədər də belə açıq ürəkli olası deyil. Bundan əlavə bankomat seçimlərində hesab nömrəsi və ba balans ola bilər ya da ki, başqa nə ola bilər ki? Hesab nömrəsi, balans Başqa mənim ağlıma bir şey gəlmir. Hesab nömrəsi ilə balansdan ayırmalı gizlədilə bilib. Məlumata gizli götürülmüş ola bilər. Daha məsalan adam giriş elid odur, ad soyadı heçincə görünmür. Sadəcə deyir ki, məbləğ daxil elə. İgizli e, də çox şək. Şey. Arxadan kimsə baxsa bilməyəcək ki, o, kimin adı soyadı yazılıb o yerdə. Balansda nə qədər var. Kim çatır, hesab nömrəsi falan heçincə görmürdəm kislik seçimləri imkanı var da bəzi yerlərdə. Bu əslində yaxşı bir şeydir. Bu çox yaxşı bir şeydir. Danışaram niyəsinə. Bank pul vəsaiti çıxaldıqdan sonra bankomatla apalan əməliyyatın və hesabdakı ə, balans dəyişdiyinin məxfiliyini qoruyur. İndi kimsə deyək ki, bankomat və bank niyə ayrıb? Ola bilər ki, mən kartın götürdüyü bankın yoxdur, başqa bankomatdan pul çəkirəm. Ola bilər də A bankının müştərisiyəm, B bankının bankomatından çəkirəm. Ola bilər o da məndən faiz tutulur, ola bilər tutulmur. Ehtimal var ki, tutulmasın. Mən də pulumu çəkim. Ola bilərmi ya da tutulsun, yenə də mənə ehtiyac var, çəkim. Məsələn də dostumuz çox dar vəziyyətdədir. Normalda heç vaxt bu bankomata yaxınlaşmazdı, amma nə iləsin ki, nağd büdcə yaz var və sadəcə bu bankomatı görür, ona görə gedib oradan pul çəkməyə məcbur qalır. Oradan hansısa faiz tutulur, bəlkə 50 qəpiy və s. alaxı tutulur. Bura qədər başa düşə bildik. Çətindirmi? Yəni bank və bankomat fərqli ola bilər. Ona görə bank ə, bankdan pul çıxarır, də mən A bankının müştərisiyəmsə, pul yenə də A bankından çıxır. Nə olsun mən B bankının bankomatından ona axlaşdırmışam. B bankının içərisində ə, mənim hesabım yoxdur axı. Düzdür? Kimən ordan pul belə. Deməli, bankla bankomat arasında məxfiliyi var ki, bu bankomat mənim gəldim axı ora mənim nə qədər pulum var idi. Bunu uz banka ötürməməliydi. Bu məxfili prinsiplər var burda. Düzdür? Bu dəqiqədən müəyyənə qədər, qədər başa düşə bildik. Və bu prosesdə məhkəmə şolmadığıca açıqə qoyulmur. Gəl mən sizə bir iki dənə nümunə çəkim. Bulan başa düşmək üçün. Deməli, il 2013-dür. O vaxt abituriyent vaxtlarımdır. TGD qaydələri dəmdə yox idi. Nəsə şifrələrlə və ya belə bir şeylər idi ki, mesaj gəlibdi. Və mən onu telefon dəyişəndə mesaj kimi saxlayırdım. İtdi mesaj. Telefon atamın adına idi. Atam götürdü, Bakselin bələdiyyəki mərkəzindən getdi. Və mən xahiş elədim ki, gör ağla baxdı, atam da, da ordadır. Gəlib dimdən istəmirəm, yox olmur. Bəlkə də bir mesajla qayıdacaqdır, bilmirəm. Baxsələ deyirəm ki, mənə belə bir mesaj gəlib, atamla yanımdadır. Şəxsiyyət vəsiqəsini göstərək ki, nömrə onundur. O vaxt mən az yaşlı idim, yəni nömrə yox idi adımın. Mənə mesaj gəlib. İndi mən telefonu dəyişirəm, mesaj yoxdur. Olaım ki o mesajdakı kodu mənə deyəsiz, mən dimdən giriş eləyə bilmərəm. Dim deyil, doğru tək hərfi. Mən giriş eləyə bilmərəm. Bizə belə oldu ki, məhkəmə qərarı olmadan heç kim ona baxa bilməz. Yalan deyir, doğru deyir. Ayrı söhbət. Yəni şirkət ən azından belə bir, belə deyək ki, imisdən çıxış eləyir. Mən sizin məlumatınızdan bir xəbərim. Mən sizi izləmirəm və pis getdi nə isə düzqış elədi onu. Məsələ budur aslındakı, banklarda bir-birlərinlə əlaqəli sizdə görə bildiklər işi şey budur ki, ə, nə qədər siz kredit çəkmisiniz, ya, hansısa bir xidmətləri görə bilirlər. Amma ümumilikdə sıf sizin bir bankda hansı sensitive datanız varsa, həssas məlumatlarınız onu obsin göstərmir. Hətta qudumlarda belə bir dənə üslubiyyət var. Siz Kiminsə məlumatına ə, belə ifadə edeyim ki, sizə tapşırılmış tapşırıqdan kənar bir şəkildə baxırsınızsa, sorğu olursunuz ki, niyə bunu edirsən? Məsəl üçün deyirəm, mənsa şirkətdə işləyirəm, məlumatı əlim çatır, baxıram kiminsə maşına qədər. Və buna baxdığımda fikirləşin ki, o faylların hansısa faylda da ya da ki, sorğularla gəlib də, məsəl üçün Həssə sorğularla gələndə, sorğularla həmişə qeyd yədalınır. Hansı kompüterdən, hansı zaptdan saniyədə bu sorğu gəlir və baxılır ki, bu sorğunun apaldığı kompüterdə hər hansı saatdan, saniyədə. Mən utqumuşam və mənə belə bir tapşırıq verilmir ki, falan kəsin maşına bax. Yəni sənə nə maraqlı idi ki, onun maşı? Məsələn də ona görə ya da ki, ünvanı, yəni nə isə, məsələn, işçidir, onun haqqında məlumatlar saxlanılır. Gedib baxsan ki, subaydır, evlidir, yoxsa nədir. Sən niyə onunla maraqlanırsan? Belə maraqlı şəxsin üzünə müraciət eləb, demək istəsə deyə, demək istəməsə deməsə. Bu ilbaşı onun belədir ki, ə, özəl məlumatlarına girişdir. Bu ay qədər başa düşdü və bankomatdan pulun çıxarılma məsələsinə gələndə sizin əgər ki, kartınızdan pul çıxanda çox vaxt əplikasiyada ya da telefona mesaj kimi ola bilər ki, mesaj gəlir, düzdür? Yəni əksər hallarda belə olur. İndi bir də nə düşünür ki, Bir də düşünün ki, kimsə arxada durub, siz pulu çəkəndə şifrini görüb, kodu görüb. Gör ki, 0 -0 -0 belə ki 000-dır. Belə şeyləri qoymayın, çalışın. Və ota bəxti demək kiməsə belə gələ bilər ki, məbləğin görünməməyi nədir ki? Çox vaxt getməmişdən qabaq, aplikasiyadan yoxlayın, nə qədər pul var kartda. Ota göstərməsə daha yaxşı. Siz atdıq məbləğdən xəbəriniz varsa telefondan görmüsüz. O da birbaşa daxil edib pul çıxartmağa cəhd göstərə bilərsiz də. Məsələ budur ki, məsələn sizdə məbləğ görünür. Sizdə balansda var 100 azn. Siz oradan pul çıxarırsınız 1 azn. Adam başa düşür ki, arxadan 99 qaldı. Onda nə edir? Ək kaferinə keçə bilirsə, şifrə də gödürsə, o 99 çıxarır. Düzdür? Və belə şeylə etməməli də əslində, çünki bankomatda kamera var. Siz bucaq şikayət elib deyə bilərsiniz ki, mən bu əməliyyatı icra eləməmişəm. Düzdür, məbləğ o qədər böyükdürsə, o qədər də fayda verərəm, mən bilmirəm, amma böyük məbləğlərdə yəqin ki, üstünə düşmək olur. Yəni problemin kökündə belədir ki, sizin səhlənkarlığınızdur ki, şifrəyizi gördünüz. İndi başqa bir dənə situasiyanı fərz eləyək ki, Banklarda çox müraciətlər belə olur. Kimlərsə gəlir, kart təyində deyirlər ki, kart bloka düşüb. Kişi nə bilsiniz? Deməli, tapan adamla kartdan pul çıxartmağa cəhd göstərin. Faktdır. Və belə kartlar tapanda çalışın kartın üstünə yazın banka təhvil verin. Məsələn, A bankı yazılıbs üstünə. Gedin o A bankına təhvil verin. Yəni pulsuz təhvil verisəz, çünki o gəlib çıxmaq ehtimalı biraz nə dərəcədədir, mən bilmirəm polisin özü kimliyini bank hesablayını yoxlamıb tutdux yerə. O da məsələn də kimsə deyək ki, Əliyev Əli, polisdə məlumatlarda Əliyev Əli adında Allah bilmək qədər adam çıxa bilər. Hansı ki bank kartının üstündə şəkil də yoxdur. Geyindən adı Əliyev Əli aytdı ondan. Fikim çatır. Amma bank komissiyası tələyəndə ona Əliyev Əliyə -əl baxmırlar. Bankın o verdiyi kartın bir nömrəsi var. Kart nömrəsi. Həmin kart nömrəsi sadəcə bir dənə olur, başqasında olmur. Ondan dartıqla deyək ki, kimdə əlaqə saxlayıb çağıra bilərlər və ya da ola bilər ki, şəxs artıq kart yeniləyib. Kartınızı sistemdə birbaşa bloklasın. Ona görə əplikasiya işlətmək lazımdır. O, ola bilər açmırsınız normal vəziyyətlərdə, amma lazımdır ki, belə ifadə edək, vebvizitdədir və sadə və alaxı idarə üçün çox yaxşıdır. Bu qədər bəsdir. Ə, bir tənə lætə yerdi bu kisliyinə bağlı kisli ümumi çəhətdə yollarla pozulur. Və bu da gördüyünüz kimi fiziki olaraq da ola bilər hər şey. Məlumat saxlanılan notbuk kimsə götürüb qaçmış ola bilərdi. Ya da ki, itib, görmürəm siz qaçdığını kimisə amma itib notbuk yoxdur bu dəqiqə. Ya da ki, flaşqa itib. Biz parol daxil edərkən kimsə görüb ya da ki, necədirsə də parolu təxmin edib Bizim hesabımıza gəlib fikirləşin ki, Instagramda sizin adınızdan nəsə post paylaşdı. Ki, bu da sizin adınızda yaxşı təsir yaratmaya bilər. Ya da dəyişsə heç də xoş olmayan nəsə yazmış ola bilər. İndi o adam sən desən ki, mən eləməmişəm, gəndi inandırdı ki, sən eləmsən, eləməmişsən də müdir və nəsə yazıb da. Ya da belə də olmuş ola bilər ki, bəzi ağıllılar var. Şirkətlərin e-maillarında ə belədir ki, çox oxşad olan bir şey tapılır və elə bir e-mail qurulur. Məsələn, a@ nə bilim nə var. Bu da götürür a a altdan xətt var da, məsələn. a- xılmış @ işarəsi ilə belə bir e-mail qaçırır. Bura. Kiminsə xəta eləmə ehtimalı var da, vərəqdən oxuyanda altdan xəttnə, üstdən xəttə və sizə məlumatı göndərəndə o oturub, bəlkə də fikirləşməyib ki, nə vaxtsa kimsə bura düşəcək, amma nəcürsə də məlumat gəldi ona. Gəldi, açdı, baxdı, gözəl, möhtəşəm, getdi. Yə da ola bilər ki, heç kimsə sus baxı başa düşmür, bu nədir? Mesajı silib gedə bilər, spam mesajdır. Siz səf yazmırsınız, nəcürsə də kiməsə gedib çıxıb. O da Gmail professional iş dünyasında Gmail istətmək, yəni adi bir şeydə kimisə gmail atacaqsın. Və deyək ki, Əliyev Əlidir. Adamda Əliyev vaxtdan xətəli olmalıdı. Sizin ə, Əliyev çıx Əli yazmısınız ya shift basmaq yalanızdan çıxıb nə görsə də. O adda da kimsa var. O da olmuş ola bilərdi. Fikrimi çatdır, nə demək istəyirəm? Aman almaşatlar daxilində paslka deyilən bir şey var da, bu bağlamaladırlar. Poçtla göndəriləndə də belədir göndərdiyiniz ünvan yoxdursa sizə geri qayıdır pul doladı. Xaricə göndərsiniz məsələn müəyyən bir müddət qalır, götürən yoxdursa dala qaytarılır pul. Əlaqə saxlanılır ki, gəlin götürün və ya da ki, məbləğ avtomatik hesaba tərsdən. Məsələ budur ki, bəzən oldu dediyim kimi gedir orada ünvan olur, orada da ki ünvanda qaş dəfə çatır. Və ya da ki, bizdə belə ola bilər ki, sistemə hücum şəklində giriş olunub. Yəni hücum olub da sistemə. Burada bizdən asılı olan və ya kənar şəxslər tərəfindən aparılan dəyişikliklər də olmuş ola bilər ki, gizlilik pozulub. Bizdən asılı olan nədir? Məsələn, hansısa işçi fikirləşin ki, şirkətin qapalı bir dənə şəbəkəsi var. Onu fikirləşməyib də kiməsə belə deyək ki, öz kompüterindən ya da ki telefon ola bilər ki, şəbəkəni onunla paylaşıb. Nəcürsə də paylaşıb bu adamla şəbəkəni. Şəbəkədə də mənim şəxs istifadə edir. Belə bir şeylər olmuş ola bilərdi. İkili şolonuqda nəcürsə də belədir. Sonra bunu biz başa düşdük. Sonra bizdə nədir? Dəyişməzlik, dəyişməzlik integrity. Integrity kiminsə və ya nə isə məlumatları icazəsiz buna an a third side deyilir və az olmaması şəkildə buna avoidable manner az olmaq formasında da dəyişməsinin qarşısının alınmasıdır ki, audit və accountable dediyimiz hesabatlar vasitəsilə də aparla bilər ki, bu daha sürətli olar. Loqlarla işləmək çox belə qabağa salır bəzən. Bu unceable mənə də elənsə, şey, siz psixologiyada görmüş ola bilərsiniz. Kiminsə sizə qarşı olan necə deyərlər, avza etməli bizə və ya ki, istəməliyiz fəaliyyətidir. O da var da. Deməli, dəyişməsiz şərt üçün nəyin ki, məlumatdan icazəsiz dəyişikliklərinin qarşısını almaq üçün vasitə lazımdır bizə. Yəni bu də loglight həm də arzolunmaz icazəli dəyişiklikləri geri qaytarmaq üçün bizdə seçimimiz olmalıdı. Vaz-gəşə oldu bəlkə də kiməsə, belə ifadə edeyim də. Fikirləşin ki, sizdə, sistemdə kimsə a Unix çıtadanlar bilə belə bir komand gəlib də. Nəcürsə də adam onu nəcür fikirləşib? Mənim baş açmır, amma ən azı belə bir şey eləyib. Burada sistem yoxdur. Bunun data qaytarmaq imkanı sadəcə bir cür var. Backup, ola bilər ki, klonlama deyirsiniz, time machine deyirsiniz, nə deyirsə. Əgər onlardan aparılıbsa, yəni sistemin nüsxəsi varsa hardasa, biz o zaman sistemi qaytara bilərik, çünki bu anetibayına sistem deyilən bir şey yoxdur. Yəni bildiyiniz hər şey silib adam. Problem budur ki, 20 backup-ı hansı aralıqda götürmüşüksə, o aralıq içəridir. Bə məsələn, backup bizdə 3 gün əvvəl götürülüb. Əvvəl. Deməli biz 3 gün əvvəldəki vəziyyəti bərpə eləyə bilərik. 3 gün ərzində iş görməmişiksə problem yoxdur. 3 gün ərzində iş görmüşüksə o Yə son backupdan indiyə qədərki vəziyyəti çeviririk. Xüsusən bu birja ilə işləyən adamlar ciddi zərər bədi. Düşünün, an itibari ilə qızıl qalxıb düşür. Məsəl bir saat əvvəl alışınla bir saat sonrakı satışın dəyişir. Adamlar bu xüsusən qızıl birjasında mənim bildiyim qədər ilə belə işləyirlər də. Nissiyə belə verəndə indiki qiymətlə vermir. Kilo ilə yazırlar onu. Məsəl 40 kq qızıl borcu var. 400 kq qızıl borcu var. Və qaytaranda da məsəl dollardan qaytarır. Həmin qaytardığı anda qızılın bijadakı dəyəri ilə qaytarır. Yəni götürüm mən bu günə 3 ton qızıl alım. Sabah qızılın qiyməti su qiymətinə düşsün. Adamın ə, məndən tələbi ki, sən məndən alanda 3 ton qızılı 3 milyard idi, sən 3 milyard qaytarmalısan. Elə deyil o sistem. Bu gün bijadadır qiymət nədirsə, mən səndən qızıl götürmüşəm, qızılın dəyərini qaytarır. Amın dədədə qızıl qaytarıram da elə bir ki o cür yada keçirilib. Yəni bunların məlumatları çox önəmlidir. Fikim çatır, nə qədə qayıdıb, nə qədə gedib, kim-kimə nə öyrüdüb. Yəni bu sistem əhəmiyyətinə. Mən qədəbən başa düşüləsidir. İndi 2 dənə vəziyyət var burada. Faylın dəyişməsi var ki, fayl ola bilər kənardan dəyişdirilib. Məsələn, sizdə bir fayl var, kimsə başqa bir fayl qoyub ora. Ya da ola bilər içərədən də, yəni adam ə içərədən dəyişilməyə icazəsi olmayan fayllar da olur. Məsələn, read only fayllar olur ki, məsələn, buradan açaq. Burdan onu seçək. Bunu mən hər hansı başqa faylda ola bilər ki. Read only eləsəm, sı bu faylı heç kim dəyişdirə bilməz. Sı bu faylı dəyişmək bu qış götürülməli təzədən. Ya da ki, burada hansısa user üçün eləmək olar ki, fikirləşin ki, security-yə girmişəm user seçmişik. Nələrə icazəsi var, nələrə icazəsi yoxdur? Permissionlar, icazələrdə odan dəyişmək olar. Məsələ budur. Siz a, nada nəşətəm. Faylı əvəzləyib ya da ki, orada olmayan bir şeyi qoyub ora. Bu da artıq bütövlük xassəsi bu şəkildə qurulan. Bir də va daxildən olur. Məsələn də kimsə lazımsız dəyişiklik eləyib. Ya etməməli olduğu nə isə eləyib. Şurula yaşuyursun sürətlə. Başa düşəcəyiniz bir dənə belə nümunə verim ki, fikirləşinsa prezident xaricə gedib, orada çıxış eləyib. Onun çıxışının tərcümə edən şəxs həmin o prezidentin mədəniyyəti ilə tanış deyil. Öz dilinə tərcümə eləyir. Hərf tərcümə edəndə də o da prezidentin belə deyək ki, çıxışında istətdiyansa frazeoloji birləşmə ola bilər ki, öz dilində çox belə gözəl məna ifadə etsin, çox mənalı olsun. Amma bir-bir hərf tərcümələnsə çox anormal çıxır belə bir dildə ki bu, mənfi rəy yaradır onun haqqında. Məsələn deyirəm də. Bu artıq tərcüməçinin nəyi də etməməli olduğu bir şeydir. Onu etməli olduğu məna tərcüməsidir. Bu bir bir-bir söz tərcüməsi yox. Bu işdə də olur ki, kimsə etməməli olduğu artıq bir şey eləyir. Ya da etməli olduğu nəsə eləmir ki, sonrakilər üçün problem yaradır. Bu da log fayllara baxıb, log fayllarda kim nə nə vaxt eləyib, onları qeydiyyat alan sistemlər var. Git sistemlərində var. Məsələn, diff-lərdə baxa bilərik ki, biz ə, vaxtları müqayisə edirik də. Məsələn, diff çıxarırıq ki, nəyi silib, nəyi əlavə edib. Oradan görə bilərik. İndi bizdə də dəyişməzliyə nəzarət imkanı verən mexanizmlər ümumiçə fayl sistemləridir. Bu fayl sistemləri əksər müasir əməliyyat sistemlərində var. Hansı əməliyyat sistemi ailəsindən aslı olmaq istəyir? Windows olsun, Linux olsun, BSD olsun, Darwin olsun, fərqləmir. Və o da bəlkə göstərdiyim hissə var idi, o permissionlar. Permissionlar ola bilər ki, şəxsə hansısa fayl və ya fayllarda icazə üçün verilib. Məsələn, A adlı bir istifadəçi var. O istifadəçiyə sadəcə 2 dənə faylın işləmə icazəsi vermişsiz siz sistemdə. Başqa şeyni edə bilmir. Aça bilmir bəlkə də üstünə klikləyib belə ekran gəlir ki, xəssənə yazılıb ki, icazəmiz yoxdur. Məsələ budasındadır ki, fayl sahibinin əksər hallarda, yəni owner ship deyilən şey var, bu da position birazdan deyəcəyik, yəni possession yazılır. Burada control icazəsi olur. Deməli, fayl sahibin oxumaq, yazmaq icazəsi ola ola başqa istifadəçiyə bunu verməyə bilər. Bu adi bir şeydir. Backup dediyimizi də izah elədik. Sonra bizdən dəyişməzlik deyilən şey, yəni bu inteqrətal anlayışı. Əslində önəmli bir faktırdı ki, bizim dəyişməzlik bizdə belə ifadə edeyim də, qəbul etmə tipli məsələlər var. Necə deyim? Ba fikirləşin ki, həkim sizdə qan analizi eləyir və qan analizinin cavabından aslı olaraq ya da başqa analizdən cavabından aslı olar. Deyir ki, bu xəstəliyə yoluxmusan və ya səndə problem var və müalicə aparır. Və müalicənin sonu görsən ki, sən ziyanə gedirsən, əksinə. Niyə? Kimsə sənin databını davamlı dəyişdirir. Dəyişdirir, yəni düzgün müalicə qoyulmur. Düzgün müalicə qoyulmur, deyə də sənin ola bilər ki, fəsaddanla üzləşirsən. Yəni məsələnin kökü budur ki, dəyişməzlik dediyimiz şey, yəni datanın içərədən və ya belədir ki, çöldən dəyişməsi olsun da. Qərar qəbul etmə təsir göstərsə. Bu qərar qəbul etmə deyilən şey bizdə computer science-dakı decision theory olmıya da bilər. Ya ola bilər ki, elə bir təsiri də olsun. Ümumiyyətlə, məsələn, məhkəmə işlərində olur ki, kimsə deyim, DNK analizi ilə oğlunun təsdiqlənməməsi. Ki bu da onun uşağıdır onun həqiqətən də. Kimsə DNK analizinin cavabını dəyişdirir. Ayla dağlıq. Bu faciətd. Faciətd. Adam kağız parçasına inanar ki övladı, övladı deyək. Belə deyətəm. Sola biz də busaqını müəqqətdə danışdıq. Əlçatanlıq haqqında danışaq. Əlçatanlıq bizim sonuncu o spanalla inşallah, maşallahın axırıncısıdır. Nədir? nə qədər vaxtda danışmışam da məağ olur. 8 dəqiqə bitə. Və ya da bitməyə kömək olardı yəqin. Ə e, tə ehtiyaclananda daxil olmaqdır. Bu qədər basit. Bu qədər sadə, bu qədər görsə. Xəstəlik, yəni əlimizin məzazi mənada ora çatmalıdır. Məsələn, LFB kəslib, işıq sönüb deyə də belə Yəni ki, xüsusi qapama olub, şirkətdə sıfır quruğunun özün cərayında problem var. Əməliyyat sistemində ya da ki proqram təminatında hansısa problem yaranıb. Şəbəkə hücumu olub, network attack-dan söhbət gedir burada. Ya da sistem təhlükə altına düşüb. Burada compromising of a system deyən problem var, onun haqqında daha aşağıcım bir qismət olsa. Çox belə anormal bir vəziyyətdir ki, sistem hücumu altındadır amma hücumçuya qarşı gəlmir. Yəni hücumçu ilə əlbədil işləyir sanki. Belə ifadə edəyək ki, göndərilən siqnal hücum siqnalı ilə söhbət gedir. Sistem tərəfinə hücum siqnalı yox, normal əmr kimi qəbul olunur və icra edilir. Nə dərəcədə fikri ifadə eləyə bildim, bilməm. Buna deyirlər ki, sistem təhlükə altına düşməsə. Ə Altı tanlıq itələ bilər bu və ya digər hallarda. Ola bilər, yəni hər şey ola bilər. Hücum kənardansa, bu cür problemlərə adətən xidmətdən imtina hücumu göstərilir. Məsələn, denial of service bu dos olaraq yazılır. Denial belə yazılır. Denial of service. Service ataq. Bu belə yazılır. Qısaca da bunu belə yazıla. Dayoqs. Hücumu deyilir ki, bir də baxırsınız ki, bunu belə xarakterizə edeyim. Sistem də normalda işləyəndə məsəl 10-15% arası siz işlədirsiz. Maksimum 30% işlədirsiniz. Ya normalda deyirəm. Bu normal dediyim nədir? Brauzer fəssail heç nə açıq dey, bəlkə də 1% ya da 0% olur sizin sisteminiz heç nə açıq deyil də bir də nə orada task manager-ı açıp baxırsınız ki CPU nə qədər işləyir. Normalda 1%, 2% də sizdə. Amma bu anda durduq yerə, yəni kompüter açılıb və ya da ki, orada yəni, artıq normalda elədiyinizin üstündə olmayan bir iş görməyə baxmırıq göz ki, CPU istifadəsi çox yuxarıdır. 60%, 70%, 80, 90, bəlkə də 100%dir. Dilənib orada kompüterin fonlarına səs gəlir. Voldur ya da ki, mayo soyutma sistemi ola bilər. O sizə seçilməmiş ola bilərsiz. Ümumiyyətcə artıq başa düşürsüz ki, arxada sizdən asılı olmayan nəsə güclü bir iş gedir. Çox güclü bir iş gedir. Onda haqqında danışaz yer Allah qoysa. Deməli, biz də CI twa yığından danışdıq. Yəni təhlükəsizliklə əlaqəsi nədir? Ümmləşdirsək bu hissələri Bu elementləri bir-dənə beynimizdə, yada sallaq və məsələ ətrafında mühakiməyə başlayıq. Bu mühakimə etməsi ümumiyyətlə qərar qəbul etmə əsasları çox investlərdə keçilir. Bizdə decision theory var, çaq account to science aid deyim, çox geniş bir mövzudur. Optimal qərar etmə məsələləri var ki, optimal decision var burada. Ə Gavsianov kitab belə deyək, məcməsi lazım olur. Onun haqqında da oxuya bilərsiz. Linkləri qoyaram Allah qoysa. Mhm. Bu da decision theory informatikası ilə əlaqəli addam budur. Biz indi burada danışdığımız, belə deyək ki, girişdir, o da girişdir. Adso məntiqi formallaşdırmaqdır. Məsələn, həssas məlumatlar var, sensitive data var yenə də bizdə. Çox şəxslərin bilməməli olduğu xüsusi bir şeydir. Yeganə mövcud olduğu yerdə bizdə 100 GB flash kartdadır. Və başqa ka yaddaş qurusu da ola bilər, fərqi eləmir, amma deyək ki, 100 GB flash kartdadır. Buradakı məlumat şifrələnmir, unencrypteddir. Ya üstünə klikləyəndə açılır. İndi problemimiz budur. Əgər biz bu datanı saxlandığı buludlu qurğuy buludlu ilə göndərsək, buludsuz göndərmək olmaz. Ə buludsuz göndərmək olar əslində. Yox, o Nəcis deyim, əvvəlcə kompüter taxmışam, bundan poçtla göndərirəm. Bir də var ki, quduğunun özünü göndərirəm. Yəni poçtla falan göndərmirəm, quduğunun özünü göndərirəm kiməsə. Bu quduğumu kiməsə göndərirəm və yolda itib. Məntiqi başa düşürsüz ki, burada təhlükəsizlik problemi artıq var. Bir dənə düşünün ki, siz hansısa bir cinayətkarı izləmişsiniz, onun haqqında dəlilləri yığmısınız, sadəcə saxladığınız bir dənə yer var, o da o flaş kart idi siz də dəlillərə əsas gənlə yol deyib. Belə olsa daha belə aydın olur məncə. Kriminal bir film yada salmağa demirəm, ya sadəcə məntiqiz aylamaq üçün deyəm. Bizdə fayllar şifrələnməmiş olduğu üçün kimin əlinə keçsə arasa taqsa bütün onun çərçivini görmüş ola bilər. Düzdür? Bu da artıq gizlilik prinsipini pozdur. Biz də o məlumatların açılmağını istəmirik ki, cinayətkar bilsə ki, onu siz göndərmisiniz, sinəyə tuzaq tərk edə bilər. Bəlkə də cinayətkarlar da keç bu məlumatda. Biz də sonra gizliyin pozulduğunu gördük. Confidentiality bizdə nə oldu? Artıq getdi. Bu da bir bitənkə. Belə birdir, xətim. Sonra deyək ki, bunu itirmişik. Kimsə tapdısa, gizlilik getdi. Belə də ola bilər də, kimsə onu tapıb o dəyişiklik eləmiş ola bilər, düzdür? Onda bizdə integrity də gedir də. Niyə isə qolğu tapılsa da, kiminsə şifrələməmiş faylları dəyişdirib dəyişdirilmədiyindən bizə vəsil olacaq də məmə qalacaq bizim üçün. Çünki deyirik ki, bir dənə bu faylda, bu qovluqda saxlanılıb. Əlçitanlıq da bizdən əcir gedir. Ehtiyat nüsxəni saxlamadığımıza görə bu dəqiqə o faylı açmaq istəsək, açıb bilmərik, çünki fayl yoxdur bizdə. Flashkat yoxdur, getdi. Bu da getdi. Bizdə fiziki olaraq itirəndə avtomatik availability yoxa çıxır. Əlçitanlıq o fiziki olaraq gedən usulun bir də tapa bilməyəcəyi, yəni üsfa falan yoxdur. Məsələ budur ki əslində qalıb bir dənə metod var ordakı necə görsələr tapaq ki, həqiqətən bu dəyişməzliyin pozulpulmadığını necə bilmək olar? Məsələn, son dəyişiklik vaxtımı bilirəmsə, deyək ki, itməmiş vaxtı bilirəm də. Bu günü deyək, bu gün itmişəm. Və flashqartı mən tapanda Kompyuterdə artıq görürəm ki, son faylların ya da kəhanınsa bir faylın modifikasiya vaxtı. Biz bunu belə də göstərə bilərik. Bir dən bura diqqətlə baxsasaz, faylın üzərində son icra olunan əməliyyatın tarixi yazılıb. Fikirləşin ki, həmin tarix itilmədən sonradır, itirdiyiniz vaxtdan sonrakidir. Başa düşüsüz ki, flash kartın üzərində dəyişiklik olub. Mənim qədər onu tutmaq olur. Amma Yadınızda değilsə də dəqiqlə necə idi? Ya da ki başqa birisi tərəfindən araşdırma aparılır. Siz artıq xəbərsizsiz də flashcarddan. O da ki dəqiq nə vaxt tip xəbəri yoxdur. Sadəcə flashcardı tapıb onda heç bir şey getdi. Bu nümunədəki vəziyyətdə CV adını biz gördük ki nisbi dəqiqliyinə təsvir eləyə bildik də nəsə. Amma tam deyil, mənzərə hələ bulanıqdır. Bunun daha açıqlığa qovuşmaq üçün bizdə Parkerin heksadı var. O da Parkerian Hexad deyirlər. Don Parkerun Fighting Computer Crime deyən bir kitab var. Və bu kitabın belədir ki, tarixinə baxasaz 1980-ci olmalı səparamız. A, bitəcək 1983-cü il. Onda riyadı həqsada çevirib. Ona görə Parker yan həqsət deyillər. Deməli bu üç yerində qalır. Əlavə üçünü üçü də gətirir. Əlavə üçdə nədir? Bizdə bu parad kitabın adındakı o Fighting Comes the Crime-da Fighting Karella adlı hekayə var. Ona belə mübarizə fikirlədimmi, nədimi deyək. Deməli bizdə buda da üç, üçlüyü var. Amma bu nə üçlüyüdür? Bu birinci, bu niyə bağlanmadı. Bu bizdə ikinci, bu da bizdə üçüncü. Bizdə position, possession, position, sonra sonra gəlir. Authenticity. authenticity, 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 bir de utility, olmaltı utility, utility. deməli Ola bilər universitetdə bunlar keçirilmə, bəlkə də hansı universitetdə keçirlər Azərbaycan da, amma xaricdə keçirlər təmayüllərdə. Bizdə position nədir? Adətbayına ümid sahibliyi deməkdir. Ownership-dan birbaşa necə deyim ki, nəzarət edən şəxsiyyətə kif ola bilər. Kontrolla sinonim ola bilər. Burada ya da ki kontrol yazaq. Control Ono şirktinlə əlaqəlidir. Sahib və idarə yazaq buna. Nəzarət də ola bilər. Nəzarət. Nəzarət. Sonra bizdə authenticity ə, belə ifadə edəki, birbaşa tərcüməsi güvənirliklidir. Buna qədər geniş danışma ola. İnformatika demək oç etibarlılıqla bəlkə də eynənlaşdırılmış etibarlılıq. Etibarlılıq. Mənbənin etibarlığından söhbət gedir, bu mənbə haqqındadır. Sonra bizdə sonuncuda utility ümumiyyətcə rus dilində полезность, Azərbaycan dilində işə yararlılıq, işə yararlılıq, yaradılıq, yaradlılıq, faydalılıq, faydalılıq, işgöyüllülük, nəsb belə bir şeylərdir, yəni Ümumiyyətdə altı prinsip olub. Yuxarıdakı üçü, amma bu üçündə də bir dənə problem var. Bir-bir -bir eyni değillər. Nə mənada? Deməli, Parkerin hexadında bunu götürəm. Parkerin hexadında integrity anlayışı biraz fərqlidir. Deməli, məlumatların icazəli, lakin belə də ki, xətalı dəyişdirilməsinə nəzər alır baxdı deməyə kimsə məsəl faylda hansısa bir səhv eləmiş ola bilər. O bunu integrity-nin içərisində götürmür. Integrity deyəndə parquet bir-bir eyni fayldan danışır ki, fayl yəni dəyişməyib. Deməli bu nədir? Bizdə dəyişməzlik xassəsini elə xarakterizə edir ki, bu DAE-də bizdə altering DB, altering dəyişmək birbaşa halda isə Parkerin VB izaha daha yaxın gəlir oradan. Don Parker belədir. Fikirlə başa düşdükdə yani sizdəki data dəyişmir. Ya bu qədər sadə. Fikirləşin hücum baş verir, hücumdan əvvəl və sonrakı data müqayisə edis və görürsüz ki, dəyişiklik yoxdur. Deməli, integritdə problem yoxdur. Bu qədər sadə. Və buna modification of data deyirlər ki, ə data üzərində hansısa belə deyək ki, əməliyyatınız olmalıdır. Previous state, yəni əvvəlki vəziyyətdən indiki vəziyyət arasında completely unchanged deyillər ki, mütləq dəyişilməyib. Eynidir, bir-birinə eynidir. Bizdə position ya da ki, control deyə bu sahiblik belə ifadə edir ki, datanın saxlandığı fiziki vasitəyə şamil olur. Bu olsun laptopdur, hard disk drive-dır, USB flaşka-dır və s. və ələ xırdır. Bu bizdə əl çatanlıq kimi digər amilləri də, belə deyək də, hesaba qatmayaraq sadə fiziki mühitli itməni fərz eləyək də. Yəni binasdan a biraz fikirləşəm. Xüsusən ki budur da məlumatın saxlandığı qurğu valideyə yoxdur. Budur, yəni məntiq budur. Nümunə üzərindən də gətirmək olar. Baxın, fikirləşin ki, sizin telefonunuz validey indi yoxdur. Heytip. Əl çatanlıq konkret olaraq sizdə ola bilərdi ki, fayl var, fayl açılmır bu dəqiqə. Position bu dəqiqə sizdə pozulmuyor. Fayl hələ də yerli bizdədir. Amma əlçatan deyilsiniz, istifadə eləyə bilmirsiz. Ya da ki, deyək ki, WhatsAppdır. Orada həssas qolluqda encrypted data saxlanılır. Encrypted data da yen yəni şifrələnmiş vəziyyətdədir. Sizim köhnə yazışmalınızdır. Nəcürsə dolub bu dəqiqə həmin yazışmaya çata bilmirsiz. Ya belə deyək də backup götürmüsüz WhatsApp-ın backup-unu. Təzədən WhatsApp-ı yükləndə ən backup açmırsınız. Position sizdə heç bir şəkildə kodlanmır. Fiziki olaraq elvizdədir. Hələ də sizdədir o. Həlzatan olmaya bilər, amma sizdədir. Arasındakı fərq budur. Məntiqi mənca ifadə eləyə bilərik də. Ya da ki, bayaqki nümunəyə qayıdaq. Deyək ki, data-nın bir qismi şifrələnib, düzdür? Digəri isə şifrələnmir. Və siz o flash kartı itirmisiniz. İçərisində üstünə klikləyəndə açılan və klikləyəndə açılmayan fayllar var. Sayibli prinsipi bizə hadisənin miqyasını daha yaxşı təsvir etmə imkanı verir burada. Əksər hallarda enkriptdir, yəni şifrələnmiş data gizlilik problemi deyil, sayiblik problemi olur. Niyə? Şifrələnmiş data açılmırsa, çox vaxt açılmır yaxşı şifrələnibsə. Ya da kə onun üstün o qədər baş sindirmir. Yəni e, gizlilik pozulmur. Fikirlə şünki o da sınaq qovuzda çox belə geniş bir məlumat var. Adam heç bir şeyə çatmır. Şifrələnib, kod var, ya nə isə var. Başqa formatdadır. O formatı aça biləcək tək bir proqram sizin kompüterinizdədir. Ola bilər. Bu anda siz sahibliyini itirmisiniz. Amma gizliliyinizə bir təsiri yoxdur bunun. Amma şifrələnməmiş, unencrypted data da hər kənin vəziyyətində həm sizdə deyil, həm də hardadır, gizliliyiniz pozulur ki, o aça bilər. Kim çatır fikirləşin, şəkillər də hər yerdə bilinən bir formatdadır. Bir də var ki, heç yerdə bilinməyən bir format özümüzlə kodlaşdığımızdır. Formatda da şəkil kodlaşdırılmışsınız. İndi kim nə bilir də otdakı fayl şəkil faylıdır, musiqi faylıdır, nə fayldır, gəlin onu açdıq. Müəyyən qədər başa düşə bilib, position birbaşa fiziki qoyğuya aidddir. Birbaşa olaraq fiziki qoyğu iti bitməyib. Fiziki olaraq biz onu, yəni nəzarət deyəndə bizim əlimizin altındadır ya Yə, yox. Yəni bunu belə düşünürük. Amma əl çatanlıq deyəndə bu daha belə abstraktdır. Onsuz da fiziki quruq itibsə, burada bizdə əl çatanlıq prinsipi kodlanıb. Ola bilər ki, fiziki quruq yoxdur, amma deyək ki, hansı cloud-da vəsaitə saxlanılıb, elə bir şey də ola bilər. Əl çatanlıq onda pozulmur. Bizdə nüsxə qalıbsa, nüsxə qalıbsa. Burada ə, availability hələ də pozulmur. Fikirləşin, telefonunuz itib, amma orada sinxronizasiya var. iCloud olsun, ya da ki, Google Drive olsun. Başqa bir telefondan girib həmin şəkillərə baxa bilirsiz. Burada çatanlıq pozulmuyub. Sizlər də fayllara eliniz çata bilirsiniz. Am possession pozulub. Nəyə görə? Ə, sizin telefonunuz sizdə deyil. Və qurğunun üzərində olan bir şeydir bu. Qurğunun sahibisiz siz. O biri ümumiçə məlumatla bağlıdır. Bu məlumatın daşıyıcısı ilə bağlıdır. Müəyyən qədər fikr bilmən ifadə eləyə bilməyəm. Güvənirlik prinsipindən gələndə bizdə güvənirlik, bu authenticity biz yazdıq mənim də eləməyəcəm. Authntity. Auth deyirəm də. Auth. Authenticity. Əmiyyətli mənim diktə etməmiş epizod. A Hə. Authenticity bizdə nədir? Bir tək beyində fikirləşin güvənillik. Məlum formada desək, sözü gedən datanın müvafiq şəxs və ya quruma aid olmamasıdır. Belə dəyək ki, fikirləşin ki, kimsə deyir ki, bər bir dənə misal gətirdim. Sizin vəyisinizə sizdən mesaj atılıb. Deyək onun haqqında ehtiyacı yaxşı olmayan nəsə yazılıb da. Məhkəmə işlərində çox bu mövzudur ki, kimsə deyib bunu mən eləməmişəm. Başqa halları olur təbii ki, bu deyil, bu başa düşülə saldı ki, biraz analiz eləməyə çalışaq. Həmin şəxs gələn mesajın sizdən gəldiyinə inanırsa, olsun profil sizin ola, inanır ki, sizdən gəlib də, yəni fiziki olaraq siz yazmısınız bunu. O zaman atın Bir dəqiqə A Centist City və ilə xona dəhəm. Dəyimiz şey bu cavabdan çalışın və ingiliscə çünki çox lazım olur, cətdən çox lazım olur. Prinsip et barayında əslində körlənir. Bəlkə siz göndərmişdə ola bilərsiniz, göndərmiş olmayıla bilərsiniz, ya da inanmır. Belə deyə də. Ya da biraz başqa misal gətirək. Elektron poçtdan məktub göndərdikdə də dəyişiklik edir. Fərqli ünvandan göndərilmiş kimi etsə Və məsələn, A ünvanımız var. Biz onu dəyişdiririk ki, B ünvanından. Düzdür? Və kabel edən, fikirləşək ki, C şəxsi var. Bax, mən A şəxsiyəm. Dəyişdirilib özümü B şəxsi kimi göstərirəm. C şəxsəninə mesaj atmışam. O qızlarda da olur, əbəsən. Paduqasının telefonundan oğlanla danışır ki, görün bu necəcə danışır başqaları ilə. Ya belə də. Kim çatır? Özü başqası kim göstərir? Digərinə nümunəyə başlamısan. Bu zaman qəbul edən bizim göndərdiyimizdən xəbərsizdir. Ola bilər xəbəri var, yəni, yəni bu anda xəbərsizdir. Ola bilər nə başsa xəbəri olsun. Bu anda xəbərsizdir. Və düşünür ki, B şəxsindən alır bunu. Kim çatır? B şəxsindən gəlir bunu. Hər ki vəziyyətdə bu güvənirlik, amanvənin yəni, güvənirlik xassəsi kollanıb. Niyə? Aslında qalıb A şəxsidir burada o işi görən. Mənimə gələ də fikri bilməm çatdı, bildiməyə yox. Bu problemin qabağını ala bilmək üçün rəqəmsal imzalardan istifadə edirlər. Digital signature deyirlər ki, ə, hər bir şəxsə özəldir. Yəni sən artıq falan şəxsi olduğunu deyirsə, deyirsən ki, təsdiqlə. O da təsdiqləyib. Artıq güvənirsən ki, həmin şəxsdir. Belə problemlər var bizdə gələcəkdə Allah qoysa bu danışarıq məhkəmə mövzularıdir. Bunlar da məhkəmə mövzularıdır. Gəlib çıxıq bizdə non reputation dediyimizdə securitydə digital security problemləri yaradır ki, data ilə bağlı istəsiz oxuya bilərsiz və isbat olunur ki, fikirləşin məhkəmə ilə ki, flan kəsin etdi əməli. Həqiqətən də onun məlumatıdır ya da ya da sizin məlumatınızı kimsə götürüb və iddia eləyir ki, bu onundur. Siz də iddianın təkzipini yaradırsınız orada ki, ya da isbat eləyirsiz ki, deyirsiz ki, yox, o mənimdir. İsbat olunur ki, data kimin dərsində qalanda. Fikrim çatdı. Biraz geniş mövzudur, amma bunun qabağını almaq üçün, bunun qabağını almaq üçün bu non-deposition dediyimiz şey belə ifadə eləyək ki, authenticitynin tərsindən amələ gələn prosesdir. Güvənirlik pozulubsa, bunu tərsdən qaytarıb, necə deyirlər ki, məhkəmə işlərində istifadə olunur daha çox. Göstərirlər ki, bu adam həqiqətən də o şəxs deyil. Bir də sonuncu bizdə utility, faydalılıq rusçası. Yəni şeyəlıq, belədir ki, datanın sizin üçün nə qədər faydalı olmasıdır adından göründüyü. Bu da data təminatə münasibət yerə və vəziyyətə görə dəyişir. Bir qədər mücərrəd anlayış. Kimə gələ bilər? Təhlikəsizlik məsələni müəyyən vəziyyətlə müzakirəsində faydalı olduğu görünür amma. Məsələn, başdan nümunə gətirdiyimiz yaddaş qurğusunun fikirləşənə flash kart məsələsini. Yə, biz bunu göndərəndə itirmişdik, düzdür? bəzi dataların şifrələndiyini sonradan fərz elədik, bəzilərinin şifrələnmədiyini fərz elədik, düzdür? Kənar və ya izasət şəxtlə şəxslər bütün şifrələnmiş. Yəni həmin şəxslər üçün bütün şifrələnmiş. Datanın əgər şifrələməsi sındıra bilməsə, yəni ki, bu faydasız bir şeydir onun üçün. Keçəncə sizin əlifinizdə flash card var. Kompüterə hara salırsınız? Salın. Nə qədər üstünə oyun açırsan, ordakı faylları siz aça bilmirsiz. Kimsa tə e, istifadə edə bilmirsiz. İstifadə istifadə yararlılığı yoxdur. İşə yaramır də sizin üçün. Düzdür? Amma şifrələnmiş data müəyyən faydası bəlkə də var. Hə, faydası arda ola bilər şifrələnmiş datanın. Bizdə olur ki Bəlkə kimisə adını adı yox. Ransomware-lə biraz çox yayılmışdı. Sizin kompüterinizə düşürdü, şifrəli onu. onu idi onun. Bu təqdirdə siz onun işlədə bilməsiz də. Onun encrypting gücü, adam dedi ki, məndə yol var. Məsələn, mən girmişəm sizin fayllarınızı şifrələmişəm, koddadır və deyirəm ki, anencrypting vəziyyətinə, yəni əvvəlki vəziyyətinə gətirmək üçün məndə yol var. Kartım budur, mənim pulad. İndi o da belə bir şey var da, Mənə faydalıdır da bu dəqiq. Şifrli bir şey mənə faydalı, bəlkə də pul atacaq. Ona görə tam demək olmaz, vəziyyətə görə dəyişir. Yəni deyirəm, çox mücərrəd bir mövzudur bu. Həm bu siyasi, həm də ki, Parker eksadıdır. Bizdə danışdığımız, müzakirə etdiyimiz konsepsiyaların informasiya tərkəsləndiyində nəyinsə yanlış getməsinin belədir ki, bu düşünə bildiyimiz vəziyyətləri müzakirə etmək üçün siz praktiki metod Əsas praktik metod budur. Bu modellər bizə qarşılaşa biləcəyimiz hücumları və onlara müdafiə aparmaq üçün tətbiq etməli olduğumuz nəzarət növlərini ən azından düşünməyə imkan verir. Ona görə həm özünü, həm əksini simultaneously dəyillərdə necə ifadə edə biləcəyinizlə sinxron şəkildə iç-içə öyrənəndə daha yaxşı olur.